Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Kəlbəcər Rayon Dövlət Yanğından Mühafizə hissəsi Kəlbəcər şəhərində fəaliyyətə başlayıb. Hissə xidmətin yüksək səviyyədə həyata keçirilməsi üçün müvafiq texnika və avadanlıqlarla təchiz edilib. Xatırladaq ki, bundan əvvəl Dövlət Yanğından Mühafizə Xidmətinin Şuşa, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı şəhərlərində və Xocabət rayonunun Hadrut qəsəbəsində yerli strukturları fəaliyyətə başlayıb.